Əvvəldən sizi biz xoş gəlin eləyirik. Bizim radio studiyasına xoş gəlmişsiniz. Xoşbəxt olun. Hüseyin dayı, siz bulaq verilişinin, eləcə də nəinki bulaq verilişinin, el sənətinə, xüsusilə saz, söz dünyasına bələd olanların, ona necə deyərlər, yaxın olanların həmişə sevimlisisiniz, həmişə necə deyərlər, sevimli, istəkli qonağısınız. Dinləyicilərimizdən, yəni Bulaq dədənin dinləyicilərindən tez-tez belə məktublar alırıq ki, biz sevimli xalq aşığımızın, bizim gözəl aşığımızın, Hüseyin Salaşlının həyatı haqqında, tərcümə halı haqqında, həyatı haqqında, tərcümə halı haqqında məlumat bilmək istəyirik. Bəli. Bax, bununla bağlı biz sizi studiyamıza dəvət elədik. Təkcə sizin tərcümə halınızla yox, ümumiyyətlə, aşıq sənətinin min bir sirri ilə, sorağı ilə bağlı sizə bugün bizim suallarımız var. İstəyərdik ki, həmən bizim dinləyicilərimizin arzusunu yerinə yetirməklə, həm də, necə deyərlər, bizim redaksiyanın da, necə deyərlər, istədiyi, o istədiyini siz bizə verəsiniz. Ona görə də biz istəyərdik ki, siz öz həyat yolunuzdan, aşırılıq sənətinə gəlməyinizdən, ustadınızdan sonra aşırılıq sənətinin sirlərini necə öyrənməyinizdən Bulaq dədənin, eləcə də radionun dinləyicilərinə məlumat verəsiniz. Buyurun, Hüseyin dayı. Baş üstü. Mən demək 23-cü ildə məni qoydular mollanın yanına ki, Bəli. Mən oxuyub molla olacam. Ancaq 2 il mollanın yanında dizimə döydü, başıma döydü, nə qayırdısa, elə bu sazla, sözlə məşğul oldum. Ağaçdan qayırıb elə, bunun üstünə də simzad bağlayıb, sim də tapanmırdım elə, safdan filandan, elə axşamatan onunla məşğul olurdum, çox da döyüldüm onun üstündə. Molla döyürdü. Molla döydü, nətər döydü, dizimi açırdı, kərpic oxalayıb dizimin altına tökürdü, qucağıma dodun yığdırdı uşaqlara. Deyirdi, sənin cəzan budur. Bu harada olub sənin dayı? O... Bu, Saraşdı kəndində. Çünki Saraşdı, Sərraşlar olub, sifdə bizim kəndin kökü. 7 qardaş olub, gəlib orada binə salıblar. Sonra da o kənd artıb, indi 800 göydü. Bəli, Ermənistan ərazisindədir. Xeyr, biz Gürcüstanın Bolnis rayonu Saraşdı kəndidir. Bəli. Bəli. Buyurun. Sonra gəldim, nə olacaq? Bir gün elə atam gəldi üstümə çıxdı o yerdə ki, molla dizə çöktürüb, qucağıma dodun yığdırıb, məni əziyyət verir. Atamı görəndə mən biraz ağlamsadım ki, atam bu molluyu döyəcək. Bu da tərsinə oldu, bu qucağımdan odunuz adı molla yığdırdı. Atam məni götdüm, əlində bir qafqay matrağı, matrağı, Nu dedi, nə ki lazımdı məni, molla zorla aldı əlindən. Dedi, sən niyə mollanın dediyinə baxmırsan? Məxləs qaçdım, nə isə bir neçə gün Öyəzada gəlmədim, ondan sonra de, götdülər, da Sovet məktəbinə qoydular. Məktəbdə də yenə bir kil oxudum, burada da oxuya bilmədim. Gəldi, atam rəhmətə getdi, ondan sonra qaldım anam umudunda. Deyib, buraya, oraya bayla çalıb çağırmaqdayım axşamdan, axşamatana daha heç onunla məşğul olmadım oxumaqla. Sonra bir daim var idi, daim mənə apardı, ustanın yanına oydu. Boşşalı da Kutçu kəndində Aşırbaham var idi. Aşırbahamın yanına oydu, bundan dostuydu. Onun yanında 3 il qaldım. 3 il qaldım, o da yaxşı ustada qulluq eləmişdi, çox bilikli aşıq idi. Ondan sonra da gəldim təzdən Fahralı şair nəvi saz tutmaq bilmirdi, amma söz ambar idi. Bir iki ildə buna saz tutdum, bunun yanında qaldım. Sonra bir Fahralda, Boşralı rayonunun Fahralı kəndində bir aşıq bayram var idi. Biraz da onun yanında qaldım. Belə-belə gəldim, amma sənətə çox qurtdan quş uydum. Nə olsa soruşurdum, beynini tökürdüm ustanın ki, buna nə deyirlər, bu qaydanın adı nədir?
ondan bu pərdiyə nə deyirlər? Bunları o qədir demək bezdirirdim ki, axırı deyir də, səni kimi quş bir şəhərd görməmişəm. Və bu qədər şəhərd örgətmişəm. Elə sən elə burnucu oldu, bu hancarıdır. Çünki sözlərində bilirsiniz daha çoxu ərəbi fars qatıblar sözlərə, köhnə sözlərə. Bunu soruşurdu, mən bunun içini bəlkə məndən soruşacaqlar buna, nə deyim? Deyir də, valla bundan bir şey çıxacaq. Çox sözü qorxusundan mənim yanımda oxumurdu. Ha, iş belə oldu ki, gəldi təzdən. Yavaş yavaş belə gəldim, yavaş aşıq oldum. Amma 45 il mənim stajım var bu aşıqlıqda. Aşıqlıq nə olduğunu yenə başa düşəmirəm. Özümə də qorxumdan aşıq dəmirəm, adımız da çıxıb. Sonra da gəldim, nə olacaq, olimpiyadalara, 37-dən olimpiyada yapardılar, məni yaxşı bir mükafat verdilər Gürcüstanda. Neçə dəfələrlə yığıncaqlara getdim, yaxşı fəxri fərman aldım. Ondan sonra da 59-cu ildə bizi Bakıya çağırdılar. Gəldik burada Ədəbiyyat və İncəsənətin 10 günlüyündə. Bizi 10 aşıq Moskviya göndərdilər. Onu da bizi də hazırlayan Qəmbər Hüseynli oldu. Orada dedi, mən sənə o ki, dedi, sizin bünövrəniz sərraşlar olub. Yəni, bu yəhər qayranlara sərraş deyirlər. Sərraşlar olub. Hə, indi mən sənin adın elə ləqəb belə qoyuram ki, Hüseyin Saraşlı olsun. Deməli, 59-cu ildən. 59-cu ildən. Bəli, sizin deməli ləqəbiniz Saraşlı. Mənim ləqəbimiz Saraşlı olur. O vaxta necə gedirsiniz? O vaxta tan elə aşıq Hüseyin budur, yetdi. Yenə Saraşlı Hüseyin deyirdilər. Ancaq elə belə... Rəsimləşməmiş, da xalqın dilində tamam yayılmamış. Bəli, tamam yayılmamış. Ondan sonra radioya çıxanda Saraşlı kimi çıxdı? Ondan sonra da radioya Saraşlı kimi çıxdım, bulağa, radioya. Bulaq babaya, ondan sonra nə bilim mən bir küç kinoya çəkdilər. Kinoların da adları zadı var ilə onlarda iştirak zadı eləmişəm. Kimsində saz, tütək səsində mənim müzikam gedir, mənim sazım gedir. Bəli. Ondan sonra ayrı bir Gürcüstan bir kino çəkib, yəni onun üçün də sonra Frəngiz kinosunda. Ondan sonra gəldilər mənim 76-cı il idi. Yoxsa 77-ci ildə, hə. Gəldilər Bakıdan avtomaşının içində aparat bulan, gətdilər mənim həyatımı və 10 şəhirdimi çəkdilər kino jurnal, İncəsənət 2 nömrəli jurnaldı o. Kino salonlarında gedir. Bəli. İndi də nə bilim, indi də gəlib, məsəl üçün 60-ı keçmişəm. Çox yerdə də bəyək dedim, mən inanın ki, özümə aşıq dəyənmirəm. Çünki deyirəm, birdən elə söz soruşacaqlar, mən onu bilməyəcəm. Amma vaxtı ilə mən 40-dan çox, o vaxtı nağıl deyirdik dəstanda, dəstan örgənmişəm. Elə təkradır sözdən başqa, balaca səfərlərdən başqa. Bunu da o vaxtı işlədirdik. Çünki toy məclislərində o vaxtı içkizad olmurdu, əyləşirdilərdi. 3 gündən, 5 gündən burada nağıl danışırdıq. Ha, belə işlətdik bu sənəti yavaş-yavaş. Hələ belə bu saat yenə də bir xam söz əlimə keçəndə deyirəm, nə ola bunu da əzbərləyəm. Ancaq daha zihniniz adda körşalıq. O qədir. Allah eləməsin, hələ sən... Sizin biz... Amma 10 şəhər hazırlamışam, hamısı da yaxşıca aşıqlıq eləyir. Onlarla danışacaq indi o barədə. Deməli, bu Şair Nəbi ilə bağlı sizin xatirələrinizdən bizə eşitmək istəyərdik. Biz eşitmişik, siz onu da görmüşsünüz həyatda. Bəli, Şair Nəbi özü çox sadə bir şair idi. Onda yüngüllük, nə bilim mən birinə latir deyim, filan deyim, belə şeylər onda yox. Nə vaxtdan tanıyırsınız siz onu? Onu mən lap uşaqlıqdan atamla dost idi, həmişə bizə gələrdi. Haradasa deməli, o da sözün ustadı sayılır. Bəli, o da mənim ustadımdır, bəli, bəli. Söz ustadı mənim o olub, o kişi. O kişidən mən, məsəl üçün, elə sözlər öyrənmişəm ki, onu bu saatda aşıqlar, bəlkə də cavan oğlanlar heç bir həftiyə də əzbərləyə bilməz onu. Lap yaxşı. Hüseyin dayı, bu, yağın bunu demək artıq olar ki, saz bizim ulu çalğı alətlərimizdən biridir. Bəli. Sazın növləri, vəzifəsi, quruluşu haqqında deməli,
yazılı ədəbiyyatdan az çox məlumat alsaq da, hər halda bu barədə sizin kimi belə ustad aşığın dilindən eşitmək məncə dinləyicilərim üçün yaxşı olardı. Yenə deyirəm ki, sazın quruluşu, növləri, vəzifəsi haqqında. Bəli, demək sazın belədir ki, sazı üç qisim olur o vaxtdan elə saz. Birincisi, məsəl üçün yeni örgənəndə cürə lazımdır uşağa ki, o cürü ilə məşğul olar. Cürə də beş tellidir, yedi də pərdə bağlayarsan ona. Bəli. Ona cürə deyirdi. Amma o da yenə beş tel idisə, yenə üç yerə bölülürdü simlər. Ustad elə deyirdi ki, üç yerə böləşsiniz. Alt simlərinə zillər, bəmlər, dəmlər. Qaldı ikinci saz, yedi telli olardı, ona da tavar deyirdi ustad. Tavar saz. Bəli, tavar saz. Tavar saz deyirdi, yedi simli olar. Onda da 11 pərdə bağlanırdı. Ondan sonra 9 telli anasaz. Ona 14 pərdə olurdu, 9 da sim. Bu da yenə 3 yerə bölünürdü. Qaldı, mən belə deyə bilərəm ki, əsas sazda 5 köh var. Amma biz 7-sini də köhlüyürük, indi 7 kök başarırıq. Ancaq bu 7 kökdə, yəni ki 5 kökdə bu pərdələrin də adı var. Bu pərdələrdəki köhlənir. Bunda 72, 70, mən özüm 78 qayda çalmışam. Çala bilirəm. Ona başımla da cavab keçəm. Ona həm çalıb, həm də oxuya bilərəm. Oxuya da bilirəm. Bunu indi yekəlikdən yox, elə bildiyimi deyirəm mən. Amma elə aşıq var ki, 100 qayda da bəlkə bilir. Mən də bu, üzr istəyirəm, 78 hava haradasa bir-birini təkrar eləmir ki, bunlar hamısı təzə havalardır da. Xeyr, bunlar hamısı... Məsələn, ola bilər ki, bəzən, məsələn, üzr istəyirəm, məsələn, cavan aşılar gəlir ki, o da, məsələn, görürsən, döşünə döyür ki, mən də 75-78 hava çala bilərəm. Ancaq, məsələn, 5-10 dənə hava çaldırsan, görürsən ki, məsələn, bunlardan bəziləri rənglərdir. Ancaq kökləri az olur. Ay, bəli, bəli, bunlardan... Bu barədə yaxşı olar. Bunlardan demək ki, əzəl, laf əzəl örgəndiyim mən o 4-5 hava... Bu təzə biraz dəyişikli havalardır, amma 72 hava dədə-baba havalardır. Da bunlara söz-söhbət heç kim deyə bilməz, çünki bunu elə ustadan elə öyrənmişəm, adlarını da elə bilirəm. Bəli. Ancaq bizim aşıqlardan işlətmirlər bunu. Bəlkə də elə bilirsə də işlədib, daha da onu yaxşı işləməyib. Amma mən bunların... Deyə bilərəm ki, hamısını bəlkə də yazmış olarlar. Bəli. Kitaba, dəftərə. Hüseyin dayı, bizə məlum olduğuna görə Ermənistanda çox iştirak edirsiniz. Çox toy düğünlərin başını tutursunuz. Bax, bizim bu cavan müasir aşılarımız gəlib indi dünyaya. Bunlara siz məclisdə özləri necə aparmağı arzulayardınız? Bu suala biz bir belə nim sual da deyə belə qarışdıraq ki, ümumiyyətlə, təcrübəli bir sənətkar kimi toy mağar məclislərimizi siz necə görmək istəyərdiniz? Bu cavanlar belə eləməli. Bu cavanlardan nə olacaq? İndi belə dövr belədir ki, hamısı içəndi, içki filan. Ancaq aşı isə məclisə girəndə, da o içki içənlərə qoşulub, biri dəyəcək, mən ölüm, bir bu istəkanı iç, biri dəyəcək, onda məclis aparanmaz, məclis xarab olur, gələ-gələ də xarab olar, bu sənət heç bir şəyə dəymir. Deməsiniz ki, ayıq başına girməlidir məclis. Ayıq başına girməlidir, əməlli başlı məclisi aparmalıdır, axsaqqalın axsaqqal sözü var, cavanın cavan sözü var. Bunları gərək mükəmməl bilsin ki, doğrudan, burada hamısı bax cavan oğlandır, burada nə oxumalıdır? Böyle. Gərək aşıqlıq bunu bilsin, aşıq olan bunu bilsin. Burada axsaqqallar var, bunlarda nə oxumalıdır? Bunu bilsin, məclisi elə eləsin ki, oradan heç kim inci olmasın. Heç kim o aşıqdan inci olub dalınca danışmasın. Alayarmçıq vaxt olur indi, məsəl üçün, birdən putulqu yuhərirlər ki, aşıqa vurmağa. Belə də olur. Ancaq niyə el olsun ki? Özünü niyə elə aparmırsan ki, sənə heç pis söz deyilməsə, həmmə şey yaxşı söz deyilsin.
Valla biz mecliste aksakalın yanında, sultanın yanında biz yere tu eylememişik. Çünkü çok büyük ayıp olan işti. Ama cemaatin karşısında sen aklın eleni danışkınan burada öyle vakit olur ki zenana olur, zenananın yanında da saymayın ki burada ne aklın kesir onu danış. Bu aşıklığa değmez. Çünkü birden aşığın meclisinde 200 adam oturur. Hamsa aşıktan edep götürmelidir. Oraya nesiyetli sözler demelidir cavana. Ki cavan gelecekte doğrudan merifetli olsun. Büyüğü büyük bilsin, küçüğü küçüğü bilsin. Yoksa aklıyla eleni danışsın. O cavan da pozular, aşığa ne kıymet verirler. Haradasa sözün sözün belə çıxır ki, aşıq həm də el atasıdır, həm də müəllimdir. Da. Bəli, həm də müəllimdir. Elə bəlkə bunun tutar ki, bir toyda 300-400... Ustatnamə bəli, niyə deyil? Toy saçısı varsa bu, bunun dinləyiciləri sayılır. Bəli, dinləyiciləri sayılır. Bəli. Üzeyirsi, bəli. Bəli, həmişə xeyir haqı olmalıdır aşıq. Bəzi yerdə, məsəl üçün, küsürləri barışdırmalıdır. O cavanlara elə bir tərbiyə verməlidir ol. Həmişə düşmanınızı azaldın, dostunuzu çoxaldın. Ürəklərindən kini, o ki, ürəkli çıxartmaqda kömək eləməlidir. Kömək eləməlidir. Bunu aşıq elə bir deməlidir o məclisdə, elə bir özünü aparmalıdır ki, elə bir sözlər tapıb deməlidir ki, o cəmaat ayısın. Doğrudan bəzi pis yola qulluq eləyən cavanlarımız varsa da, o çörülsün, yaxşı yola dəlalət eləsin. Belə-belə işlər. Bəli. Hüseyin dayı, sizin bir şagirdinizlə bu yaxınlarda bizim söhbətimiz oldu, Əhməd Sadaqlı adında. Bəli, bəli. O söhbət əsnasında belə bir, sizin haqqınızda belə bir yaxşı bir söz işlətdi. Doğrudan indiyə də mənim yadımdadır. Belə dedi ki, dedi, 10 ildən çoxdur, gəl 20 ilə yaxındır ki, dedi, Hüseyin Salaşlının yanında mən şərt edirəm. Ancaq bu 18-19 ildə mən hər gün onun yanına gələndə, hər gün ondan, mənlə gəlib ki, mən təzə gəlləm onun yanına, hər gün təzə bir şey. Eşitirəm ondan. Bəli. Sonra belə izah elədi fikrini ki, yəni bir də görürsünüz ki, Hüseyin dayı o ürəyindən, o yaddaşında qalan elə bir şeyi söz elədi, çıxartdı, elə bir sözü, elə bir tutaq ki, qoşmanı çıxartdı ki, bunu indiyə qədər deməyibdi. Nə onun özü indiyə qədər deyibdi, nə də başqaları eşitibdi. Ancaq bu, bunda haradansa qalıb yaddaşında tutaq ki, 40 il, 45 il, 50 il bundan qabaq bu haradasa eşitibdi, bunu indi çıxardıb. Bunu cəmaata deyir, biz özümüz də deyir, buna təəccüb qalırıq ki, niyə indiyə də bu 18-20 ildə bunu biz eşitməmişik. Hətta onu özü də belə təəccüblənir ki, bunu niyə indiyə də mən deyməmişim. Bu, mən bilmək istəyərdim, o, bir Rüstəm Zal bilirsiniz da, belə bir əhvalat olur ki, o şəhərdinə nəsə öyrədir, fəndlər öyrədir, nənə. Hətta biri saxlayır, o dar gündə, o fəndi də görür ki, bunu şəhərdə yıxır, o fəndi işlədir, bu şəhərdini kürəyin vurur yerə. İndi onun Müstəm Zalınki olmasın. Deyirəm, Hüseyin dayı, bu şəhərdəriz var sizin. Biz onları biz çox bilirik ki, sizin bir gərək ki, 20-yə yaxın sizin şəhərdiniz var. Məsəki şəhər də örgətmişəm. Onlara hamısını öyrədirsiniz. Məsə o Müstəm Zalınki olmasın. Nəsə dar gün üçün saxlayırsınız belə. Yox. Ehtiyatda saxlayırsınız. Yox, məndə elə paxıllıq olmayıb. Müəllim, mən elə istəyərəm ki, biliyimin hamısını işlədim. Mən... Hələ çoxu da bana deyir, filan aşığa niyə belə dedin, radyoda niyə geyib elə olub qopanını danışırsan, bulaq dədiyə danışırsan. Deyirəm, mən özümlə görəm aparacağım. Qoy xalqı işitsin, örgənsin, nə qayrasıyam mən. Ancaq indi sirlər xəzinəsidir, söz dediyim bir dəryadır. Eləsi var bir kömkü ötürüb, eləsi var bir sənək doldurub, eləsi var bir yekə boşqa doldurub, başarığı varsa doldurub, ancaq onu da indi yadıma düşəni sözün yeri gələndə yadıma düşür ki, bir belə söz məndə də var. Onda başlayıb onu deyirəm. Bax, əgər sizin dayı, bax, bu sizdə ki, bu qədər belə xəzinə var da, bu sizin ürəyinizdə yatır. Belə bir bənzətmək üçün belə deyək ki, bu söhbətləri əgər sizə desələr ki, başlayın sizin dayı danışmağa, xalq sizə qulaq asır. Bəli. Bunları belə danışmağa başlasınız, nə qədər vaxt lazım olar? Valla nə təhər deyim ki, mən əki başlayıb yazmalı olsalar bunu, nə bilim mən elə bir makintovanı quralar, bəlkə bir ilə, bəlkə də yazılar qurtaramı, yoxsa o bezər də o yazan da. Ancaq mənim valla yazı pozum da yoxdur. Bəyək dedim ki, 2 il mollanın birincisi sinifində oxumuşam, o da döylə. Ancaq indi nə təhərişsə, indi mən deyə bilmərəm ki, filan şeyi mən bilirəm, o arada bilmədiyim şey var ki. Ancaq elə bir nağıl var ki, məndə üç gecəlikdir,
Eləsi var iki gecəlikdir, eləsi var bir gecəlikdir. Ancaq da yaxşı olar ki, bunu ilə məşğul olan bizim o tədqiqatçılarımız, o el ağız ədəbiyyatını araşdıranlar məsələn bu ilə məşğul olsunlar, onu yazsınlar, götürsünlər. Əlbəttə ki, sizdə bu yaddaşdan gəlmədi. Ancaq onu gərək yazan olsun, onun bəli, məsələn, yazsınlar, fikirləşən götürsünlər, olsun. Paxılın yoru cəhənnəm. Bəli, biz mən bunu niyə arzulayardıq əlbəttə. Hüseyin dayı, bu istəyərdiniz ki, belə bir el aşığı kimi siz arzulayardınızmı ki, bu aşığılıq sənəti bir elm kimi öyrənilsin? Məsələn, tədris olunsun məktəblərdə, savadlı müasir aşıqlar meydana gəlsin. Yoxsa elə fikrinizcə aşıqlıq üçün adamın nəsə hardasa belə fitri istidadı olmalıdır. Ona hər yoldan ötən gələ bilməz. Bəlkə siz də belə fikirləşirsiniz. Elə əzəldən də mən əzəldən belə idi ki, dəyişmə zad var idi. Kim dəyişirdi? Ki onu bağladısa da var, sazı da əlindən alırdı, o psikir dolu olmurdu aşıq. Amma mən dərdim ki, doğrudan bunun üçün məktəb açıla. Doğrudan bilən aşıqlar da bilməyənə örgədə alimlərimiz var. Onlardan istifadə eləyə elm udanlar var bizim. Məsəl üçün alimlərimiz böyük elm udmuş adamlarımız var. Bunlardan iştirak eləyə. Bunu elə eləyə ki, doğrudan aşıq kim ola. Yoxsa elə sazın nə olacaq? Bada kəndi var bu anda. Şamxorda Bada kəndi var. Bəli. Erməni kəndidir, amma bütünü saz qayran da ucudan tutma. Elə gedən gedir orada nə olacaq? 5-10 tümən yığın aldır, aparır, saza verir. Formuyu da geyinir, papağın dalını qaldırır aşıqam. 6 ay bilmirsən da harda əzirsə, alverdədimi, yoxsa geyib yatırmı, yoxsa hardadır. Sezon başlayanda, toy sünət başlayanda papağın dalını qaldırır, mən aşıqam. Aşıqlıq belə deyil, aşıqlıq belədir ki, yayda da, qışda da, yazda da, payızda da gərək o sazla məşğul olsun. Aşıq gərək sıpışqa çöpü yonmasın. Birdən ötər, əlli kəsər, daha simi tutanmaz. Ustad belə deyirdi. İndi bununla məşğul olanda, əlbət ki, bu kamilləşər, yaxşı olar. Mən demirəm ki, mən bəyək dedim ki, 45 ildə mən hələ özümü kamil hesab eləmirəm. Nə olduğunu bilmirəm. Amma eləsi var ki, elə 5 kəlmə söz bilir, 2 çüt bir tək deyir, mən aşığam ki, aşığam. Amma gəlir indi aşıqlığın cürbəcür yolları var, cürbəcür çətinlikləri var. Bunlara düşəndə baxırsan, boynunu püktə, onu mənə ustad örgətməyib. Yalancının oyunu Allah yıxsın, ustad örgədibsə də, əzəli ustad görmüyübsən sən. İkincisi, ustad görübsənsə də, o örgətmiş olar. Deməklə örgətməyib, örgədib. Amma sənin beynin kim bilir harda olub? Quş beyin olub. Hə, bəli. Sən də mən yenə o sualımıza qayıdıram ki, məsələn, bizim rəhmətli Üzeyir bəyin də çox məqalələrində, kitablarında saza böyük qiymət verir. Bəli. Ancaq bax, Üzeyir bəy, yenə deyirəm, rəhmətli gör, artıq 30 ilə yaxınlaşır. Bəli, bəli. Onun rəhmətə getməyi, ölməyi. Hələ də onun o saz haqqında fikirləri, saz haqqında arzuları, məsələn, hələli həyata keçməyibdi. Məsələn, doğru. Bizim indi Azərbaycanın elə cuşələri var ki, hələ də məsələn, tutaq ki, bizim bu, yəni biz fikirləşdiyimiz saz, yəni o 78, 75, 72 havalı sazlar hələ də orada yayılmıb. Ola hələ, tutaq ki, o zonada hələ o sazı dərkəmə, həbətdə bu onların musiqi zövqünün aşağı olmasından gəlmir. Sadəcə olaraq onun təbliğ olunmasındakı o bizim nöqsanlarımızdan gəlir. Baxın, mən onu o mənada deyirəm ki, yaxşı olar ki, bu bir elm kimi öyrənilsin, bu cəmaata xırdalansın sazın o incəlikləri, sazın hikməti xalqın, məsələn, bütün sahələrində, Azərbaycanın bütün cuşələrində yaşayan xalqımıza çatdırılsın. O belə, mən bəzi aşıqlarımız bəlkə də məndən inciyəcək indi eşidəndə. Ancaq indi gətirib burada lentiyə, yey bulağamı, lentiyəmi, radiyəmi söz verib. Yəni bir mahnı oxuyub, yəni ki, beşini oxuyub. Qaydanın adını bilmir. Adını yazıb orada gözəlləmə, söz gözəlləmədi. Görək bu qayda, oxuduğun qayda nədir? Bəli. Bunu eşidən nə bilsin bunu, nəyə oxuyursan? Və yaxud boylana-boylana. Boylana-boylana hava deyil ki. Hava deyil, onun havanın adı var. Adı var. Bunları demirlər, bunları da burada qabul eləyiblər. Bax, buna da təəccüblənirəm ki, bax, burada niyə qabul eləyiblər onu? Bax, belə-belə işlərə fikir verməlidir. Elə bir hökumətimiz də, xalqımız da fikir verməlidir. Çünki el gözü tərəzidir.
kentlerde öyle bir adamlar var ki aşık onun yanından bir söz adda da bilmir. Düz diyorsunuz. Ancak bu hemşe aşık için ayıptı ki ben şeyleri bilmişsen örgen yine soruş günen. Böyle. Niye öyle bu sen öyle bu aşıklığı biraz saç çalırsan diyen olmaz akırı. Şimdi daha söz çok meclislerde olmuşsunuz gene deyirəm. Çok usal aşıklarla görüşmüşsünüz, söhbət eləmişsiniz. Bilmezsen kesmiş aşıklardan şahillerden. Sizin gördüyünüz, görmediğiniz yani mesela tutaq ki mənə belə gəlir əsker Ələskəri siz görməmişsiniz. Görmədi Ələskəri. Bizim tərəfə əlsə görərdim. Bəli. Çünki mənim vaxtım. Ancaq ki, onun demək olar ki, bütün yaradıcılığı siz əzbər bilirsiniz. Bəli, bəli. Dedim budur ki, bax, bu keçmiş aşıqlardan, şairlərdən ən çox kimi xoşlayırsınız? Ən çox bizim məsəl üçün şairlərdən Ələskər bütün aşıqlara çörək verən olub. Çünki o əzəl vaxtı seyidlər gəlirdi bizim Kəndəzada. Elə hardansınız deyirdi ətağanın biri başsa oğluyam deyirdi, biri deyirdi qardaşı oğluyam. Buna o qədər hörmət olur daha nə deyim. İndi aşıqlardan da aşıq Ələskərin adını verən aşıq Ələskərdən oxumayan aşıq o aşıq deyil. Çünki Ələskər sözü elə bir sığallı buraxıb ki, daha bu hamıya xoş gəlir. Bəli. Bəs indiki aşıqlardan, şairlərdən? İndiki şairlərdən da cavan şairlərimizdən. Bax, indi Səməd Vurğunu biz çox istəyərdik. Ona rəhmət olsun. Məsəl üçün, o çox aşıqla məşğul olan, aşıqla məsəl üçün yaxın olan. Çünki bəzi şairlərimiz var, heç aşıqa yaxınlaşmır. Ancaq elə deyil. Çünki şair mədəndirsə, aşıq tüccardır. Şair elə orada dədə dursun. İndi yazı var, məsəl üçün yazıya düşür. Və əzəldən min il bundan qabaq şairlər olub. Söz deyib, onu biz büyün üzərə çıxardırıq. Çünki bunu gərək tüccara verəsən, tüccar da xalqa dağıtsın. Xalqa danışsın, xalqın da örgənən də ondan, o ondan örgənsin, o da ondan. Nə təhər ki, xalq ədəbiyyatı ki, deyirik, şifayı, bax belə, bununla ancaq aşıqlığa fikir vermək lazımdır, buna bir məktəb açmaq lazımdır, cavanlarımız bu ənənə itməsin, bu sənət də bir sənətdir, daha bu, pis sənət deyil ki, şənlik bir sənətdir. Sizin dayı, bu sizin bulağa gələn məktublardan, bu axır vaxtlar biz artıq İrandan da məktub aldıq, İran Azərbaycanından, Təbrizdən bizə məktublar gəlir, o məktublarda da bir neçəsində sizin adınız çəkilir, biz belə başa düşürük ki, sizin qonşu şərq ölkələrində də pərəsikalarınız var. Bilməsəyədir, şərq ellərində sizin yaşayan bizim yaradan aşıqlar ki var şərq ellərində. Onlarla sizin yaradıcılığa əlaqəniz varmı? Bəli, biz İran aşıqlarından heç məktublaşmamışıq. Amma bu türk aşıqlarından bir neçə məktub zad gəlib, söz gəlib. Ondan sonra oradan da bir aşıq mənə qızıldan bu saz qayıtdırıb göndərib. Medal. Bax, bunu... Hədiyə göndərib, mən də ona bir bizim yaxşı saatlardan luç saat göndərdim. Bəli. Bax, belə bir... Yox, bunu deməyin. Siz onu deyin ki, orada mənə belə bir nişan göndəribdir. Saz üstündə. Çünki o televizə görsəmir deyən. Deyil indi, oradan. Bəli. Oradan göndərilib bu, məsəl üçün, saz qızıldır, altında da gümüş. Amma elə doşunu sazın zəryəri ilə qayırıb ki, saz doğrudan elə bilirsən ki, doğrudan çallasıdır. Sən də axırıncı sualımızı da verək sizə. Bilirsiniz də, aşıqların bir saz, necə deyərlər, qabiliyyəti var, bir də söz qabiliyyəti var. Bəli. Çox şükür ki, sizin hər iki bundan yararlanırsınız. Yəni, siz həm saz çalırsınız, həm də söz oxuyursunuz. Bir də var ki, aşıqın öz yaradıcılığı. Bizim meraşlarımız var ki, məsələn, öz yaradıcılığı yoxdur, başqalarından oxuyur ancaq, əzbərləyir. Mənim çoxum... Və sizin öz yaradıcılığınız necə? Bəli, çoxum müəllim, mən özümdən az yaradıram. Mənim hamısı ustaz sözüdür. Eşitdiyim özdə mən dənləmə söz öyrənmişəm, həvərən cübərən sözə mən başımı qatmamışam. Özüm də nə bilim, tək-tək elə mən şairə deyiləm. Elə oradan buradan düzəldi ki, alayarım, çıx, bir də bir söz demişəm. Çünki biri mənə dedi, sən hansı aşıqsan, ətər olub sənə ad belə, filan, adın niyə saraşdırdı, filan. Mən də ona o haqda bir üç bən söz yazmışam. Yaxşı olarsın, deyin bizim radyo dinləzimiz qulaq asın. Basanda sinəmə sədəfli sazı, elə bil səfərə atlanıram mən.
Gah Koroğlu kimi çekirəm narə, gah da Kərəm olub odlanıram mən. Arzular ürəkdə qol qanad atıb. Arzular ürəkdə qol qanad atır, nəğməli sinəmdə min dəstan yatır. Nə vaxt ki sevgilər muraza çatır, sevincə bürünüb şadlanıram mən. Əzəldən bir şirin dilə vuruldum. Sazımda səslənən telə vuruldum. Bu doğuma obaya elə vuruldum. Hüseyin Saraçlı adlanıram mən. Xoşbaxt olun.